AXCP Təşkilat Komitəsinin müdürü Rafiq Daşdəmirlinin oğlu Sənan Daşdəmirli fevralın 13-də ev dustaqlığına buraxılıb. Nərimanov rayon məhkəməsi həmin gün Sənan Daşdəmirli barədə daha 2 aylıq həbs qəti imkan tədbiri seçsə də, vəkil Azər Nağıyevin qaldırdığı vəsadətdən sonra bu qərar ev dustaqlığı ilə əvəzlənib. Sənan Daşdəmirli barəsində ötən il noyabrın 18-də 3 aylıq həbs qəti imkan tədbiri seçilmişdi. O qanunsuz narkotik maddə satışında ittiham olunub. Sənan Daşdəmirli Azadlıq Radiosunun açıqlamasında ev dustaqlığına buraxılacağını gözləmədiyini deyir. Mən gözləyirəm ki, bugün yəqin ki, açılış olar, sonra da işi kəsərlər. Sadəcə olaraq, yəni, olduğum təsir sanalan da böyüyü, dünən hospitaldan həkim gəlib çağırdırmışlar, xüsus olaraq təzili əməliyyat olmalıyım, gözümdən bir də ona dostumdan. Yəni ona görə buraxdılar. Ona görə bugün vəsadət qaldırdılar, buraxdılar. Daşdəmirli saxlanmasını belə təsvir edir. Yəni işdən evə qayıtdıq da saat 7-nin yarısı olardı təqribən. 8 nəfər götürdülər, apardılar. İş təsiratlar təbii ki, yəni ittiham olunanla mümkün heç bir əlaqəm yox idi. Yəni siz təsəvvür edin ki, 7-də tuturdu, sabahsı mən məhkəməyə çıxardılar. Onun özü bir qurum olduğu buradan adlayan 17 gün banistizmlə qalmışam, sonradan qalan müdəxin hamısını küllərlə qalmışam, təzirlərlə. Rafiq Daşdəmirli isə oğlunun məhz onun siyasi fəaliyyətinə görə tutulub girov saxlandığını bildirir. Son bir neçə həftədə Facebook sosial şəbəkəsində Free Xadicə, Free Seymur, Free Rəsul, eləcə də Free Sənan aksiyaları keçirilib. İstifadəçilər profil şəkillərini həbsdə olan şəxslərin fotoları ilə əvəzləyiblər. Rafiq Daşdəmirli deyir ki, Free Sənan aksiyası AXCP rəyasət heyətinin qərarı ilə keçirilib. Hələ indiyənə qədər mən bütün məhkəmələrdə olmuşam, bütün siyasi məhbuslarla maraqlanmışam, neçə illərdir siyasətin içindəyəm. Sənənə olan dəstək qədər mütəşəkkil bir dəstək media orqanlarından, Facebook tərəfindən hələ heç kim olmamışdı. Çox sağ olsunlar ki, mən hesablamalara görə 700-ə yaxın adam Sənənin şəklini qoymuşdu, Sənənə Freyz deyirdilər. O da öz nəticəsini göstərdi. Xəzənin xəstəliyini də nəzərə alıb, onu müalicə olunmaq üçün 2 aylıq qətərimsiz tərkibini ev tutsaqlığından əvəz elədilər. Yəqin ki, birinci günündən ilk olaraq gözündə olan deşiyi, sol gözündə olan deşiyi, sonra isə düz bağırsaqda olan çatını cərrahi əməliyyatı keçirdirəcəm ki, sağalması üçün müvafiq tədbir görürüm. Ötən il onlarla müstəqil və müxalifət fəalı həbsə atılıb. Onlar həbslərinin siyasi motivli olduğunu desələr də, hakimiyyət hər bir şəxsin konkret cinayətə görə saxlandığını bildirir.